Prezident İlham Əliyev Rusiya Federasiyası hökuməti sədrinin müavini Aleksey Overçuku qəbul edib. Görüş zamanı dövlət başçısı deyib ki, üç tərəfli işçi qrupu çərçivəsində uğurla işlər davam etdirilir. Çox intensiv məsləhətləşmələr aparılır və bunlarla bağlı prezidentə vaxtaşırı məruz edilir. Şadam ki, qəbul edilmiş qərarın düzgün olması təsdiqlənir. Ən başlıcası artıq konkret nəticə var. Bildiyimə görə artıq həm əyani, həm də videokonferans formatında 5 iclas keçirilib. Beləliklə, müzakirə üçün mövzu var və bu mövzu həm iqtisadi preferensiyalar, həm regional əməkdaşlıq, həm də bizim regionda təhlükəsizliyin və sülhün möhkəmlənməsi baxımından vacibdir. Xüsusən ona görə ki, münaqişədən sonraki dövrdə vəziyyət bütövlükdə müsbət istiqamətdə inkişaf edir. Eskalasiya riskləri minimaldır. Təbii ki, əməkdaşlıq elementləri nə qədər çox olsa, təhlükəsizlik və sabitlik də bir o qədər möhkəm olacaq. Ona görə də biz bugün həmin məsələləri müzakirə edəcəyik. Sonraki addımlarımızı və fəaliyyətimizi planlaşdıracaq. Rusiya hökuməti sədrinin müavini Aleksey Overçuk isə dövlət başçısına regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə baş nazirlərin müavinlərinin üç tərəfli işçi qrupu çərçivəsində aparılan işləri müzakirə etmək imkanına görə təşəkkürünü bildirib. Overçuk həm Azərbaycan, həm də Ermənistan tərəfi ilə daim əlaqədə olduqlarını vurğulayıb.